Bakı-Quba magistralında ağır yol qəzası baş verib. Hadisə magistral yolun Siyazan rayonunun Beşdam kəndi ərazisində qeydə alınıb. Mercedes Vito markalı nəqliyyat vasitəsi Qubaya gedərkən əks istiqamətdə gələn Opel markalı maşınla toqquşub. Qəza zamanı 2 nəfər hadisə yerində dünyasını dəyişib. 9 nəfər müxtəlif dərəcəli bədən xəsarəti ilə Siyazan regional diagnostika mərkəzinə çatdırılıb. Səhər saat 7:40 radələrində bizim xəstəxanaya yol nəqliyyat hadisəsindən sonra 9 xəsarət alınmış qəbul olmuşdur. Onlardan 4-ünün vəziyyəti ağır, 1-inin vəziyyəti aqanal vəziyyətdə idi. Aqanal vəziyyətdə olan xəstənin bütün reanimasyon tədbirlərə baxmayaraq həyatını xilas etmək mümkün olmadı. 4 xəstənin ikisi Bakı şəhərinə təxliyə olundu. 2 ağır xəstəmizdən ötürü Bakı şəhərinə 113 xidməti tərəfindən neyro-reumatologdan neyro-cərrah dəvət olunmuşdur. Yaralılarımızın ambulator müalicəyə 2 xəstəmiz buraxılanlardan biri hamilədir. Vəziyyəti stabildir, müayinələrdən keçirildi. Həyatı riski olmadığından evə ambulator müalicəyə buraxıldı. Qəzada dünyasını dəyişənlərdən ikisi müəllimdir. Siyazan rayonu ərazisində səhər saatlarında baş vermiş avtomobil qəzasında Siyazan rayonu Məşrif kənd tam orta məktəbinin 2 müəllimi, ingilis dil müəllimi 1988-ci il təvəllüdlü İsmailova Aygün Eldar qızı, biologiya müəllimi 1984-cü il təvəllüdlü Vəliyeva Aygün Vidadi qızı həyatlarını itiriblər. Həmin avtoqəzada yaralanan 5 müəllim, Siyazan rayonunun Qozağacı və Dağquşçu kənd məktəblərinin müəllimləri isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdiriliblər. Qeyd edeyim ki, qəza nəticəsində həyatını itirən müəllimlər Bakı və Sumqayıt şəhərlərindən məktəbimizə təyinat alan müəllimlər idi. Hazırda faktla bağlı araşdırma aparılır.